Mən Hacıyevə Ziyafət Rəhmət qızı, Ağayev Ruslanın yoldaşı, Hacıyev Elsivərin bacısıyam. Yoldaşım və qardaşım 2023-cü ilin mart ayının 31-də narkotik ittihamı ilə şərlənib və onları oğraya narkotiklə şərləyiblər. Yoldaşımı bölmədən apardılar, qardaşımı öz evladım danıza gedəndə məktəbdən oğrayıb apardılar. Və onlara 5 gün ərzində bizim heç bir xəbərimiz olmadı, harada müraciət elədiyi və onlardan xəbərsiz olduqlarını dedilər. 102 xidmətə zəng elədiyi, hara getdi, yəni heç biri nə qardaşımın, nə yoldaşımın yerini bizə demədilər. Və axırda biz getdik qardaşımı, yoldaşımı Kürdaxanda təcrüzxanasında tapdıq. Yoldaşımın ağır işgəncələr vermişlər elə qardaşıma da elə. Yoldaşımı döymüşdülər, ya silah götürərsən, silahı götürməsən, yoldaşımı gətirərik bura. Və yoldaşım dedi, mənim xəstəliyimi nəzərə alaraq, dedi, mən düşündüm ki, əgər onlar bizim həyətimiz, daha doğrusu atamın həyətini göstəriblər onlara, yoldaşıma göstəriblər ki, əgər sən bunu götürməsən, bu həyətə gedib sənin yoldaşını gətirərik bura. Yoldaşım dedi, mən gördüm ki, artıq bunlar hər bir işə əl atacaq qədər aşağı insanlardırlar. Mən məcbur oldum ki, narkotikə imza çəkdim. Qardaşım dedi, qardaşım da həmçinin, qardaşım dedi, məhkəmədə danışdı və əllərimi arxadan bağladılar, üstümə süt ökürdülər, soyuq idi mart ayıda, üstümə süt ökürdülər, döyürdülər. Yəni, onların başına heç bir günahı olmadan, heç bir cinayət işləmədən, yəni bir insanın necə vəhşicəsinə yəni, döyəcəklər, bu qədər bu vəziyyətə gətirərlər. Həqiqətən də yəni, çox ağır bir işdir. Yəni, indiyə qədər yəni, belə bir şey mən inana bilməzdim. Yəni, ağlımıza gəlməyəni başımıza gətirdilər. Heç nə demirəm. İnşallah qiyamət günü biz bunlarla hesablaşarıq. Onları Allaha tapşırmışıq. Yəni, onların başına hər nə gəlsə bilsinlər ki, bizim ağlımızdan gəlir. Allah bizləndir, bizim əsas odur, Allah bizlə olsun. Yəni, onlar bizim onsuzda millətdə var biraz. İnsan vəzifəyə gedəndə gərək şərəfini qırağa qoymuyor. Vəzifə gəlib gedərdi, amma insana yaxşılıq, şərəf əbədi bir şeydir. Onu qazanmaq üçün insan ömrünü fəda edir, həyatını verir ki, yetər ki, şərəfi əlindən getməsin. Bizimkilər isə hər şeyini əldən verir. Əsas odur, vəzifədə olsunlar. Bizim bu dünyadan da əlavə bir dünyamız var. Biz aqibətimiz üçün çalışmalıyıq, aqibətimiz üçün çalışırıq. Bizi narkotiklə də şərləyə bilərsiniz. Vətən xainliyi də qoya bilərsiniz. Amma vətənin ən sevim, demək olar ki, bu vətən üçün canımızdan keçən insanlarıq. Canımızı bu vətənə verməyə də hazırıq. Hər bir halda bu vətən bizim canımızdır. Elə şeylərlə bizi hədələyirlər, elə şeylərlə bizi qorxudurlar ki, biz o şeyləri, o vətən elə bir şeydir ki, yəni bilirlər ki, bundan artıq biz keçə bilməliyik. Ona görə məcburən bunu qoyurlar ki, ortalığa, ya bu vətən xanını götürməlisən, ya da ki, narkotiki. Yəni onlar bilir ki, heç vaxt bunlar qeyrətdə olanlar vətən xanını boyuna götürməzlər. Yəni onlar deyiblər ki, bizim üçün sizi yəni hər bir işlə şərləmək, yəni, heç nədir də, yəni, bizim əlimizdə bu heç nədir. Yəni, hər bir iş başımıza gətirə bilərik. Yəni, onlar narkotiki ona görə götürüblər. İstəyirlər ki, sındırsınlar, gəl, dindarlar belədir də, dindar narkotik çəkir, narkotiklə məsuldur, amma bunu da eləyə bilmədilər. Çünki o qədər kütləvi başladılar, hamısını bütün qardaşlarımızı həbs elədilər və onların bu işləri, demək olar ki, elə öz başlarında sındı, elə öz başlarına da töküləcək. Onlar narkotik pulları ilə gedib xaricdə istirahat edirlər. Bu dünyada bu istirahat qısa bir müddətdir. Amma bizimkilər əbədi istirahat edəcəklər. Müvəqqəti 5 günlük dünyada istirahat eləməyə nə var? Aqibətin üçün yığıb nəsə aparmadınsa, onun nəyi faydanız? Bu dünyadan sonra köçəndə heç bir şey aparmayacaqsınız. Allah hamımızın aqibətini xeyr eləsin. Mən yoldaşımla qardaşım üçün azadlıq istəyirəm, amma kimdən istədiyimi də bilmirəm. Çünki onsuz da
biz bir il 4 aydır bu sözü deyirik, buna baxan yoxdur. Harada gedirik deyirlər, əmr yuxarıdan gəlib. Yəni, bunların da elə bir bəsirəti yoxdur ki, Allahdan bu əmr gəlsin, onlara ki, dindarları yığın. Bizim yuxarıda Allahımız var. Onların yuxarıda kimləri var, onların yuxarıda olan hər nə vasitəsə, müfəqqəti bir vasitədir. O gedəcəyi gün artıq bunlara zülm eləyən insanlar zindanda olacaq, inşallah Allahın izni ilə. Qardaşım olsun, yoldaşım olsun, 3 il, 4 il, lap belə 10 il olsun. Axır, yəni əvvəl zindandan çıxacaqlar. Onlar qardaşım gil heç nə itirmədi, yoldaşım gil heç nə itirmədi. Daha da yüksəldilər, daha da ucaldılar. Amma o ki, onları şərriyən insanlar, bu əmri verən insanlar, minlərcə körpənin ahını, minlərcə qadının ahını götürdülər. Yəni, hər başına gələn müsibətdə bilsinlər ki, bizim ahımızdır, bizim ahımızdan gəlir. Bizim çəkdiyimiz hər bir zülüm, hər bir, harada bir əziyyət çəkiriksə, harada bir göz yaşı tökürsə, orada oxuduğumuz bir bəla var. Allah bunu başımıza gətirənləri yer üzündən silsin. Mən yer üzündən silinmələrini istəmirəm. Onlar Allah elə bir acı versin ki, onlar özləri Allaha yalvarsın ki, Allah bizi artıq apar bu dünyadan. Yəni, mən belə bir şey istəyirəm onlar üçün. İnşallah da onu görəcəyik. Allahın izni ilə. Mən inşallah Allahın izni ilə Allah bütün cəmi qardaşlarımıza izzət də azadlıq nəsib eləsin. Mənim yoldaşım da, qardaşım da onların içində bir şey deyirəm ki, yəni Allah bütün bacı qardaşlarımıza